siz vaxtilə biz sovet tərbiyəsi almış insanlar. Sovet dövründə ağdıcı almäktər artist rəhmətə gedirdisə, onu akademik dram teatrı səhnəsindən gördük. Ən belə biz bu kiçik formada aktyorlar evində gördük. Yəni dövlət aktyorun qadrını bilirdi, sənətin qadrını bilirdi. Sənətə qiymət verənləri qiymətləndirirlərdi. Amma indi elə bil dünya heç bularının rejinə deyil. Arif Quliyev rəhmətə gedəndə qalıb qapının ağzında asfaltın üstündə Mən nazirliyi qaldırdım ayağa, mədəniyyət şöbəsini qaldırdım, icra hakimiyyətini qaldırdım ayağa. Ayıb da axı, bu boyda sənətcər olur. Heç olmasa səhzadstanın vurulandan da tanın. Nə bir nazirin nümayəndəsi var, nə bir dövlət adamı var, nə bir fəşyatçı var. Ramiz Novruz dünqiliv yerdən çıxıb Ramiz xalqçısıdır, prezidentin fəqrə təqalidəsidir. O əhəm, nə yollar keçib gəlib. 50 ildən artıq səhnədə can qoymuş adamdır. Dövlətə xidmət ediyən adamdır. Quru marşa baxan adamdır. Bunun qadrını bilmək lazımdır da. Nə vaxta qədər bu respublikanı çayına alacaq məmurlar qanın soracaq dövlət. Sənət adamla qiymət verin də. İşçiyərin qiyməti yox. Sənətin qiyməti yox. Nöldü də bu? ala səhərdən zəng edirlər. Mən deyirəm ki, 4 nəfər Azərbaycan mədəniyyət nazirinin nümayəndəsi iştirak elədilər. Hətta onlar getdilər, dəfində də iştirak elədilər, qəbrxanlıqda, axıra qədər iştirak elədilər və Azərbaycan mədəniyyəti böyük diqqətlə, qayğı ilə Azərbaycan incisənətinə kömək eləyir. Azərbaycan incisənətinin inkişafına kömək eləyir. Bu tək teatrə aid deyil. Bu musiqiyə, rəssamlığa, ədəbiyyata və teatr sənətinə aiddir. Bunları Azərbaycan mədəniyyət nazirli Bizim həməşə necə deyirlər, bayaq mən dediyim kimi o bizim başımızın tacıdır. Yəni mədəniyyət dünyanın ən işığı, insanları işığa aparan, insanları sözün əsl mənasında sivilizasiyə aparan, böyük inkişaf edən mədəniyyətdir da. Bu mədəniyyətin də başında duran bu günkü gündə bizim cənab nazir çox diqqətli, çox qayğıkeş və biz onun qayğısını Aynın 23-cü, 23-cü dekabrın 23-cü gündə o olur, deməli təyin olundu. Yanvar ayının 10-ncu, 10-ncu ilə təxminən 15-20 dəqiqə telefonla danışdı. Ev telefonu ilə danışdı və mən təbrik elədim və mən də ona minnətdarlığımı bildirdim və biz son sözüm də bu oldu ki, Azərbaycan teatrı dövlətimizin səsidir, dövlətimizin simasıdır və dövlətimizin bütün proqramın ən yüksək səviyyədə yerinə yetirən bir tribonadır, bir ocağıdır.